Mən adam Əzim Fəzimbay, Python Web Dəstürlər kursunda 6-cı ayda oxuyamam. Mən şükəsib tənləşmə səbəb yaşlıqımdan proqramistikə qızıqaman Python asanraq bulan üçün Python'dan başladım. Mən şu kursdan taşqarı yenə JavaScript kursunda mokuş niyyətim var, Python'ı bitirib. Ders cərəyanları datada adım zor ötədi, atmosfer adım zor datada. Köpçülük okuçulara yakadı. Boş vaxtlarımda köpünçə video oyunla oynayman, video oyunlara kızıqaman. Kursumuz okuçusu Beksat Rahimov derslərini zor ötədi. Xəzirləyə tutturadı ders devamında. Dersini yaxşı çündürb bərədi. Kursda bir yok pürgən okuçula bilən yaxşı ilə yakınlaşıq etdik. Bir-birimizə yardımlaşamız aşıb gələb olsa, şu kursda gəməni dostlarım, Maksat Bek, Sərvar Bek, şula bilən tez-tez yaplaşıb duramız. Hazır dərslərdə ustadımız bilən saytla bilən işlətdikmiz, ərkil saytla, yəngilik saytla yaratdıkmız, ucu şablonla koyub, başlarını yazıb, registrasiyalarını doğulab, çıxdıq, buraylara saytam bitədi, serverə koyub, işlətsə olalı. Şu Python bilən şuğullanış azı özümə yakadı. Şu həyatımda azı muxum bot durğan nərsə, şu özüm alıb bayatıran kəsibini alıb getib, uluraq adam bolub, getiş. Mən həyatdan motivasiyanı Elon Musk'dan alaman, bu kətdə risk atıb, yakında Twitter'ını satıb aldı. Əgər bana dünyanı özgərtiriş imkanəti bərilsə, Özbekistanda IT'ni güçə etirgən bolar edim, şu data oxşudan mərkəzlərini köpə etirgən olar edim Özbekistan boyunca.